Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Qarabağla bağlı xəbərlərimizi erməni şərəfsizləri dislike edir. Xəbəri like edərək bizə dəstək olmanızı xahiş edirik. Ermənistan tərəfi məqsədyönlü şəkildə vəziyyətin gərginləşdirilməsi üçün təxribatlara əl atıb. Bu barədə Mətbuat Az Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Bütün bunlar Ermənistanın yeni müdafiə naziri Arşak Karapetyanın Ermənistan ordusuna bütün vasitələrdən istifadə edərək güc tətbiq etmək barədə verdiyi məsuliyyətsiz və təhrikçi əmrinin fonunda baş verir. Hatırlatmaq istərdik ki, Ermənistanın sabiq müdafiə naziri David Tonoyan da yeni müharibələr, yeni ərazilər adlandırdığı təxribatçı hərbi doktrina ilə çıxış etmişdi. Onun rüsvayçı aqibəti hər kəsə məlumdur. Azərbaycan ordusu tərəfindən bütün adekvat tədbirlərin görülməsi təmin olunacaqdır. Rusiya Federasiyası Sülh Məramlı Qüvvələri üç tərəfli bəyanatın müddəalarına uyğun olaraq müvəqqəti dislokasiya olunduqları Azərbaycan ərazilərində Ermənistan silahlı qüvvələrinin yerləşdirilməsi hallarına son qoymalıdır. Nazirlikdən bildirilib. Gün ərzində baş verən ən son xəbərlərdən məlumat almaq üçün kanalımızı izləməyə davam edin. Diqqətiniz üçün təşəkkür edirik.